Salam dəyərli vətənlər, dəyərli azərbaycanlılar. Bu yayımı harda gördünüz, bəyənin və paylaşın. Çünki indi mən sizlərə Murad Dadaşovun ümumiyyətcə ailəsinin, yəni qardaşının kim olduğunu ortaya qoyacağım. Və bunların erməni əsilli yaxud rus agentləri olmaları barədə sübutları ortaya qoyacağım. Bacardığım qədər videonu qısa edəcəm ki, hamı hər kəs hər yerdə paylaşa bilsin. Beləliklə başladıq. Mən Süleyman Süleymanlı. Deməli, Murad Dadaşovun, deməli, Niqodnu deyək də, doğma qardaşı var. Bəli, kokain düşkünüdür və onun alveri ilə də məşğul olurdu. Vaxtilə ATV radiosunda aparıcı kimi çalışırdı. Amma altdan-altdan da həmin kanala gələn şov-biznes nümayəndələri olan manıslara, rəqqasələrə, repçilərə, meyxanaçılara falan kokain satırdı. Deməli, həmin bu məsələ o zamanlar ictimailəşdirilmişdi deyə ona cinayət işi açılmadı. Amma işdən çıxardılar. Deməli, işdən çıxardılar. İndi bir əsas mövzuların biri. Sonra da həmin o kokaindən əldə etdiyi pullara kokon, diqqət, kokon yaradıcılıq agentliyinin təsisçisi oldu. Bu qədər təsadüf olarmı? Bu Fərid Dadaşov siyasi mühacirlərə qarşı xüsusi söyüş kampaniyasının başında duranlardan biridir ki, sosial şəbəkələrdə izlənmə sayı olan Vaynerləri, blogerləri filan şirinləşdirərək bizləri söydürürlər. Muradın özü də, hətta Murad Dadaşovun özü də əskərlikdə olmayıbdı. Belə deyək, Niqodnudur, Fəraridir. Bu koko ləqəbli, yəni kokain alıcısı və alvericisi Fərid Dadaşov müştəriləri əsasən şov biznes nümayəndələridir. Koko Fərid Dadaşov marixuananı belə deyim, gör necə çəkib tüstülədir, həmən o videonu mənə onun müştərisi tərəfindən göndəriblər. Dəyərli həmvətənlər, dəyərli azərbaycanlılar. Baxaq buna. Baxın, həmən bu koko. Gördünüz yəqin ki, videonu qısa. Qısa, hər şey qısa-qısa ki, sona qədər fikrimi izah edə bilim və izləyicilər də izləyə bilsinlər. Deməli, Xəzər televiziyasında, indi isə keçək başqa əsas məsələlərə. Aha, Xəzər televiziyasında Kokon Fərid Dadaşovun otağındakı masanın üzərindəki Rusiya bayrağı və Putinin portreti. Göründüyü kimi bir öncəki şəkildə Kokon Fərid öz otağında idi, bu şəkildə isə iclasda və yuxarı başda Murad da oturubdu. Yəni ki, interyer eynidir. Fərid Dadaşovun həmcinsli ilə eşq yaşadığı Saqqal Ramiz kimi tanınan Dövlət Dəniz Administrasiyasının rəisi Qüdrət Qurbanovun qohumudur. Bakı şəhər Nərman Nərmanov rayon metrosu yaxınlığında yerləşən Divan Otelin lüks nömrəsində bir gecəliyi 800 manat məbləğində olan Koko Fərid Dadaşov Xəzər televiziyasında çalışan və şəhidləri təhqir edib təxribatçı deyən aparıcı Nigar Mirzəyevanın bacısı ilə istirahət edərkən selfie edibdir. Diqqətinizə çatdırım ki, sözü gedən otel Vasif Talıbovun kiçik oğlu Seymur Talıbovundur. Həmin şəkildəki qızın adı Vüsalədir. Xəzər televiziyasında xəbərlər verilişinin aparıcısı Nigar Mirzəyevanın kiçik bacısıdır. Nigar Mirzəyeva həmin adamdır ki, Murad Dadaşovun tapşırığı ilə canlı yayımda şəhidləri təhqir edərək onların ailələrini təxribatçı adlandırmışdır. Eyni zamanda Hacı Nuran Hüseynovun aşnasıdır. İndi isə dəyərli vətənlər, dəyərli azərbaycanlılar, gəlirik önəmli ikinci məsələyə. Bir videoda əsas mövzunun birinə gəlirəm. Deməli, həmin Mayorov Deniz Yuryeviç Murad Dadaşovun kiçik oğlunun kirvəsi olub. Yəni, ailəvi dostluq əlaqələri var. Kimdir bu adam?
Əsas daha tükürpədici bir faktı da diqqətinizə çatdırıram. Dəyərli vətənlər, dəyərli azərbaycanlılar. Murad Dadaşovla yanaşı Xəzər televiziyasına və onun komandasının sıralarında təyin olunan Mayorov Deniz Yuryevich adlı şəxsi heç sadə cəmaha tanımır. Bilmir o kimdir və kimin nəyidir təbii ki. O zaman Xocalıda qətliamlar törətmiş Rusiya 366-cı alayının polkovniki Yuri Zarvigorovanın nəvəsidir. Tarix təkrarlanır və sülhməramlı missiya ilə Stepanakert yaxınlığında həmin 366-cı motatıcı alayı indinin özündə də erməni separatçılarının dəyirmanına su tökür. İlham Əliyev təzəlikcə nə belə deyim də hikmətsə Mayorov Deniz Yuryeviçi tərəqqi medalı ilə təltif edibdir. Həmin Mayorov Deniz Yuryeviç Murad Dadaşovun kiçik oğlunun kirvəsi olub. Yəni bunlar ailəvi dostlar. Prezidentin rəsmi saytında siyahıya diqqət etsək, əgər tərəqqi medalı ilə təltif olunan Mayorov Deniz Yuryeviçin adını görəcəksiniz. O, vaxtilə Xocalı qətliamının polkovniki Yuri'nin nəvəsidir və Rusun indi Azərbaycandakı agentidir. Xəzər televiziyasının radio şöbəsinin direktoru vəzifəsində çalışır. Şəhid ailələrini təxribatçı deyən Xəzər televiziyasının rəhbəri Murad Dadaşov və onun sağ əli iş yoldaşı Mayorov Deniz Yuryeviç tərəfindən planlı şəkildə olduğunu xalqa mən Süleyman Süleymanlı çatdırdım. Qoy bütün Azərbaycan xalqı bunu bilsin. Və bu arada sonda bu Mayorov Deniz Yuryeviç yaxasındakı əmək qəhrəmanı Rusiya Federasiyası Geroy Truda Ruskiy Federasiya medalın Kremlin adamı olduğunun bariz nümunəsidir. Videonu uzatmıram, burada yekunlaşdırıram. Hər kəs 4-cü video, Murad Dadaşov barədə olan video, bu video 7-8 dəqiqəlik videonu bölüşüb paylaşsın. 5-ci videoda Murad Dadaşovun atasının, ümumiyyətcə ailəsinin varidatını ortaya qoyacam və bəzi görüntülər də olacaqdır. Sizinlə mən Süleyman Süleymanlı idim. Artıq bu tipli videoları biraz daha çox edəcəm. Hələlik, sağ olun.